Yəqin fikir vermirsiniz, keçən illə müqayisədə bu il demək olar ki, hər şeyin qiyməti qalxıb. Amma mən nə etdim? Yadınızda idisə, keçən il möhtəşəm bir endirim eləmişdim. Birəbir həmin endirimli qiyməti hal-hazırda mən tətbiq edirəm. Yəni ki, qiyməti qaldırmaq əvəzinə əksinə keçən ilki möhtəşəm endirimi tətbiq edirəm yenidən. Gəlin faydalanın. Qaşın əvvəlini gördünüzdə necə idi? Üzü aşağı yorğun göstərdi xanımı. Gəlin baxaq bu qaşdan nə nəticə biz ala bildik. Bu da həmin qaşının son nəticəsidir. Proseduru ilə incə tamamladım. Xanımın baxışları tam dəyişdi. Qaşın forması artıq bu olacaq və bundan sonra yalnız xanım artıq çıxan tükləri alacaq. 2 il, 3 il, 4 il ərzində tenindən qaranlaşdan can qurtarır və sizin baxışınız tam dəyişir. Qeyd edim ki, siz burada nanoşeting proseduru izləyə bilirsiniz. Burada mən dəndən çəkilən cızıqların arasında da yüngülvari kölgə vermişəm ki, bütöv qaş kimi silikon görsənsin də belə deyək. Seçilməsin tüklü yerdən tüksüz yer. Yaxından da baxdığımız halda biz burada dəndən çəkilən cızıqlar görə bilirik. Göyərmir, qızarmır, çapıq düşmür, öz tüklərinizin kökü zadı almır, tökülmür. Biz bunların hamısına zəmanət veririk. Yaxından da baxaq görək cızıqlar necə çəkilib. Bu cür səliqəli şəkildə heç bir cızıq ilk dəfə tamamlanmır, birəbir öz tükünün bitmə istiqamətinə uyğun çəkilib. Bizi seçməsinin səbəbiniz çoxdur. Sizcə necədir? Fikirlərinizi gözləyəcəm. Birəbir öz təbii tükünün rəngində çəkilib.